Görüşdə Türkü Dövlətləri Təşkilat çərçivəsində müxtəlif istiqamətlərdə uğurla əməkdaşlığın həyata keçirildiyi qeyd olundu. Azərbaycanın bu təşkilatın fəaliyyətində rolu yüksək qiymətləndirildi. Torpaqlarımızın Ermənistan tərəfindən işğalı zamanı və Vətən müharibəsi dövründə təşkilatın Azərbaycanın ədalətli mövqeyinə verdiyi dəstəyin əhəmiyyəti bir daha vurğulandı. Bağdad, Amray və işğaldan azad edilmiş əraziləri o cümlədən şura səfərlərinin məmnunluqla xatırladı. Gönək yaxın günlərdə Bakıda Türk dövlətləri təşkilatının üz dövlətlərinin informasiya və yüksək texnologiyalar nazirlərinin də toplanışının keçiriləcəyini və həmin toplanmada da iştirak edən nazirliklərin təmsilçilərinin Technofest Azərbaycan ayrı kosmik və texnologiya festivalına da qatılacağını diqqətə çatdırırdı. O həmçinin iyunda Şuşada Türk dövlətləri təşkilatı çərçivəsində geniş miqyaslı biznes forumunun keçirilməsi niyyətinin olduğunu diqqətə çatdırırdı. Türk dünyasından olan özəl şirkətlər və iş adamlarının Azərbaycan çıxaldan azad edilmiş Qarabağ və Şərdi Cəngəzur bölgələrində həyata keçirilən Qurucuq layihələrinə böyük maraq göstərdiklərini bildirdi. Bağdad Amrayev Şuşanın 2023-cü ildə Türk dünyasının mədəniyyət paytaxtı elan olunduğunu qeyd etdi. Bu baxımdan Azərbaycanla birlikdə Şuşada çoxsaylı mədəniyyət tədbirlərinin keçiriləcəyi dəydi. Söhbət zaman Türk dövlətləri təşkilatı tərəfindən Şamaxı şəhərinin 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilməsinin əhəmiyyəti qeyd edildi və Bağdad Amrayevin Şamaxıya səfərinin Türk dövlətləri arasında turizm sahəsində də əməkdaşlığın planlandırılması üçün təhfiə verəcəyinə əminlik ifadə edildi. Söhbət zamanı əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Sonda xatirə şəkli çəkdirildi.